Azərbaycan Cənubi Qafqaz regionunda 30 ilə yaxın davam edən Ermənistanın hərbi işğalına son qoyaraq yeni reallıq yaratdı. Münaqişə sonrası bölgədə yaranan yeni reallıqlar müstəvisində Azərbaycan yalnız gələcəyə baxır. Azərbaycan bölgədə sülh quruculuğu, sabitlik və dayanıqlı inkişafa hədəflənib. Hədəfimiz işğaldan azad olunan ərazilərimizdə yenidən qurma işlərini davam etdirməkdir. Bu prosesdə ən böyük maneələrdən biri mina təhlükəsidir. Bu təhlükənin aradan qaldırılmasında Azərbaycan beynəlxalq ictimaiyyətin ciddi dəstəyinə ümid edir. Xarici İşlər Nazirliyinin ilin yekunlarına həsr edilən tədbirində çıxış edən Nazir Ceyhun Bayramov 2021-ci il ərzində dövlət başçısının rəhbərliyi ilə həyata keçirdiyi ölkəmizin milli maraqlarına əsaslanan müstəqil, dönməz, açıq və pragmatik xarici siyasətindən danışdı. Zəfərimizin Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsinin birinci il dönümünün qeyd edildiyi müddət ərzində xarici siyasət müstəvisində atılan uğurlu addımlar vurgulandı. Azad edilən ərazilərdə həyata keçirilən geniş miqyaslı quruculuq işləri davam etdirilir. Məqsədimiz bu torpaqları yenidən diriltməkdir. Azərbaycan bütün ölkələrlə qarşılıqlı faydalı əməkdaşlıq əlaqələrini daha da inkişaf etdirmək və beynəlxalq platformalarda fəal iştirak etmək siyasətinin qarşıdan gələn ildə də uğurla həyata keçirəcək. Tədbirdə ölkəmizdəki diplomatik korpus adından çıxış edən Fələstin səfiri Nasser Abdulkarim qarşıdan gələn 2022-ci ilin yeni başlanğıclar üçün qapı olacağını qeyd etdi. Səfir ötən ildə baş verən uğurlara istinad edərək ən önəmli hadisə kimi Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsini qeyd etdi. İmzalanmış üç tərəfli bəyanatın yalnız Azərbaycan deyil, bütün bölgə üçün sülh, inkişaf və tərəqqi mərhələsinin əsasını qoyduğunu bildirdi. İlla Abbasova, Erşad Heydərov, AzTV Xəbər.